Bu hadisə Misirdə olmuşdur. Bir kişinin ürək xəstəliyi var imiş. Həkimlər ona dedilər ki, biz səni müalicə edə bilmərik. Ona xüsusi əməliyyat lazımdır. Ancaq Harisdən maraqlansan, bəlkə sənin ürək əməliyyatını edə bilərlər. O da Londonda ən məşhur ürək cərrahının yanına gəlib. Yoxladıqdan sonra həkim dedi, sənin ürəyin təhlükəli vəziyyətdədir. Əgər səni əməliyyat etsək, 1% müsbət nəticə alarıq. Kişi dedi, onda öz ölkəmə gedib, vəsiyyətimi yazım, işlərimi yoluna qoyub, 10 gündən sonra qaydım. Öz ölkəsinə qaydanda hər kəslə vidalaşır. Son olaraq, dostu ilə vidalaşıb, dostunun ofisindən çıxanda, ofisin yanındakı qəssabxanada bir qadın qəssabın atdığı heyvandakı tullantıları yığdığını görür. Kişi soruşdu, sən bu tullantıları nə edirsən? Qadın dedi, mənim 5 uşağım var. Onlar ancaq qurban bayramında göndərilən qurbanlıq payından başqa ət görmürlər. İmkanım olmadığından bu tullantıları yığıb uşaqlarıma bişirirəm. Kişi bir şaqqa ət alıb ona verdi və qəssapa dedi, hər həftə bu qadına 2 kilo ət verərsən. Mən onun 1 illik pulunu bəri başdan verirəm. Qadın gözləri yaşlı halda əllərini göyə qaldıraraq dedi, Ya Rəbbim, bu adama bütün çətinliklərdən çıxış ver. 10 gün bitdikdən sonra kişi əməliyyat üçün Londona qayıtdı. Əməliyyat öncəsi yoxlamadan keçəndə həkimlər gördülər ki, xəstəlikdən heç bir əsal əlamət qalmayıb. Bu nəticə həkimləri təəccübləndirdi. 3 dəfə yoxlanma təkrarlandı və eyni nəticə verildi. Həkim kişiyə dedi, bu elə bir möcüzədir ki, ürəyin tam sağlamdır və ölkənə qayıda bilərsən. Kişi qadının duasını xatırladı və həkimə dedi, bu möcüzə deyil, bu bir qadının göz yaşı səbəbi ilə Allahın verdiyi şəfadır. Peyğəmbər hədisdə belə buyurmuşdur, xəstəliklərinizi sədaqə ilə müalicə edin. Bu videonu bəyənin və paylaşın. Kanala abunə olun.